Hüseynov Xərfə Həsənoğlu, Kəlbəcər rayonu Nağdovan kəndindən. Hərbi xidmətə çatanda getdi, bu Astaranın dağına düşdü, Paqram Vasqaya düşdü. Orada il yarım qulluğunu elədi, Qramoto ilə zadla da hər bir şey hökumət tərəfindən verilmiş. Fərqlənməklə. Güllə atmağına görə çox fərqlənmə şey şahızları vermişdilər ona. Elə uşaqlıqdan yekələnib, ağlı kəsəndən deyirdi mən hərbiçi olacağım, nə bilim, belə olacağım, nə qayıracağım, də belə öz xəyallarını danışırdı. Getdi hərbi xidmətini vurdu başa, gəldi, dedi ata, mən gedəcəm maxi olam. Nəsə getdi, dokumentlərini komaladı, getdi, maxı düzəldi. Dördüncü il idi işləyirdi. Sentyabr ayının 27-sində müharibə başlayanda vətən müharibəsi. Ən axırıncı dəfə gecə saat 11-in yarısında məndən telefonla danışdı. Mənə boynunu almadı. Dedi ki, ata, heç nə elə belə mürov silsiləsini gəzib qaydacaq. Sən demə, hərbi sirdir də boynunu almırmış. Hə, 26-sı gecə getdilər, 27-si müharibə başladı. Müharibə başlamışdan 1-2-3 gün sonra idi, də ürəyim durmadı. Dalınca getdim, tanış vayənlər vardı. Dedi, dayı, sən oğluna halal olsun, 2 dənə yaralını, dedi, qara gölün altından heç kim çıxarda bilmədi. Mayor vardı orada, o danışdı. Hə, dedi, heç kim çıxarda bilmədi. Bizdə getdi, ikisini də bir-bir çiyinini aldı, gətirdi, qoydu maşına, yaralılar. 2 dənə yaralı çıxardı oradan. Sonra axtardım, nə qədər axtardım, tapa bilmədim. Sonra eşitdim ki, şəhid olub, qalıb bu Qaragöl tərəfdə. Kəlbəcər üzrə Qaragöl deyirlər. Hə, özüm gedirdim paslayanı, mənə boyunlarını almırdılar, harada olduğum. Mən axtarmağa gedəndə getdim, o Camış dağı deyirlər. Oranın dədə-baba adı Çürükdür. Köhnə Gəncə yolu deyirlər ora, dədə-babadan. Sonra hərbisirdi də Camış dağı adlanan qoymuşdular. Gecə yardım aparmışdım öz maşınımla. Camat də vayənliyə istiyon, cora, papaqsat bir apardım, orada verdim. Oradan getdim uşağı axtarmağa. Getdim, yaralı tapdım daşın arasından. Kapitan idi, Lənkəranlan idi. İki qılçasından qəlbə dəymişdi. Bəlkə də nə bilim, baxsa tanıyar televiziyada zaten, göstərsələr mənim. Bir qolunla. Çinimi aldım, gətirdim, öz maşınıma qoydum, gətirdim, buzluq adlanan kət var orada, orada sansas yerləşir. Gətdim, gecə saat 12-nin yarısında orada sansasa təhvil verdim. Çox axtardım uşağı, tapa bilmədim. Sonra ama komandır var, dedi, halal olsun sənin oğluna. Bir o zonada deyil, əsl erməni ilə döyüş aparan sənin oğlan, oğlun olub. Bax, qardaşım yanında dedilər mə. Qəşək tanıyırdı. Özlə onu kimi də güllə atan, sizin andırım ki, bəlkə qeyri bir adam ola bilməz. Uşaqlıqdan o qədər həvəsli var idi silaha. Uşaqlıqdan silahla. Onların hamısı bilir o nə cürə güllə atırdı. Erməni ilə bəri hücum eləyəndə, neçə dənə erməni öldürüb orada. Prosto namərd düşman minamiyotla atıb vurmuşdur bunları. Yoxsa avtomatla, snayperlə o uşağı vurmaq mümkün deyil. Çox dağda yekəlmiş uşaq idi də. Bütün Ağdaman cəmiyyəti də, bütün vayən hamısı onu tanıyırdı. Nə cürə güllə tanıyırdı. Qismət də belə də vətən sağ olsun. Sentyabr ayının 27-sindən mən uşağımdan xəbər ala bilmirəm. Neçə yerə gedirəm, orada da mayalanlar danışırlar. Dəqiq yerini demirlər ki, sən oğlun filan yerdə ölüb, ya belədir, ya elədir. Neçə, bəlkə bir 50 dəfə burada hərbisə var, ora getmişəm. Oranın komandirlərində hamısı mayalan danışıb. Hələ birində də çıxıb bir palkonu var. Şəhid ailələrinin üstə çıxırıb ki, bura nəyə gəlirsiniz. Onun üstə də biraz nərazılığımız olub ki,
demişəm ki, sən polkovnik adamsan. Sən nə cürət edib şəhid ailəsinin üstünə çıxırsan? Camat balasını tələb edir ki, mənim balamın meydini ver. Təxribat aparmıram, bir şey eləmirəm, hökumətə qarşı bir söz demirəm, sağ olsun prezidentimizi. Bir tək adamdır da, o boyda millətin əlini, adicə bir ailədə bir 5 dənə uşağın olur, onu bir yerə yığa bilmirsən. Sağ olsun prezidentimizi, bu boyda xalqı birliyə gətirən də oldu, bir yumruq kimi birləşdirən də oldu. Amma nə olsun ki, gedirik ora, bizə 20-25 dənə şəhid ailəsi gedirik, bəlkə bir 30-40 dəfə getmişik, bizə bir düzgün söz danışan yox. Yəni, ona görə də mən üzümü tutub cənab prezidentə deyirəm, çox sağ olsun, minnətdaram bir şəhid atası kimi deyirəm ona. Çox minnətdaram ona. Amma nə deyim, Azərbaycanda çox, yəni, cənab prezident qoyduğu qanundan işləməyənlər çoxdur. Ona görə də mən üzümü tutub qardaşım da o müraciət edib. Deyirəm ki, qardaşım da şəhid atasıdır. Mən o kişiyə üzümü tutub deyirəm, cənab prezident, mən vayenin içində olmuşam neçə illərdir. Bu vayenin sirrlərini kim nətər insandır, hamısını mən dəqiq bilirəm. Onu da dəqiqliyinlə sizə çatdırmaq istəyirəm. Əgər bir vətəndaş kimi, bir şəhid atası kimi bizi məni qəbul eləsəniz, o sirrlərin hamısını açıb sizə danışacağım. Mən televiziyaya heç bir yerə danışmaram. Ancaq o kişi məni qəbul eləsə, o kişiyə yalnız özünə deyəcəm. Özü də qəbul eləsə də sağ olsun, eləməsə də. Eləməsə də elə sirr qarnımda görə gedəcəm. Amma o sirrləri ancaq cənab prezidentə deyə bilərəm, ayrı heç kim. Çünki bu dərədə kim nətər insan olduğu, ona qarşı, ondan qeyri-qanuni hərəkətlər elənləri mən yaxşı bilirəm. Heç bir addım da atmayıblar, hamısı yalan danışır. Nabarut gedir, üstümüzə çığırırlar. Və deyəcəm, odur ki, Allah prezidentimizi qorusun, Allah onun canını sağ eləsin, onun qoyduğu qanunlar çox gözəl qanunlardır, biz ondan dünyalar boyda razıyıq, amma ki, bir ondan xahişim odur ki, bizim heç olmasa bir 5 dəqiqəlik olsa da bizi qəbul eləsin. Bir də ki, gözü yolda qalan analar var. Xahiş edirəm, prezidentimizdən başqa adamlar bizim şikayətimizə baxmır. Prezidentimizdən artıq dərəcə xahiş edirəm, bizə kömək eləsin, biz uşaqlarımızın meydanına da tapaq gətirək. Yəni, gözümüz yollarda qalmasın.